Sağlam körpə artıq bir ayın tamamında başını saxlamağı bacarmalıdır. Mən sizə ev şəraitində körpənizin başını saxlayıb saxlamadığını öyrənmək üçün kiçik bir test məsləhət verəcəm. Yataqda arxası üstə uzadın və hər iki əlinizlə əlini önə doğru çəkməyə çalışın. Əgər başını saxlayırsa körpə, bu zaman başı ilə birlikdə gövdəsini də sizə doğru gətirəcək. Hətta körpəni qarın üstə uzadın. Əgər körpə başını saxlamağı bacarırsa, bu zaman uzandığı vəziyyətdə baş gövdədən yuxarı doğru qalxacaq. Başını saxlaya bilməyən uşaqlar isə istər qarnı üstə uzandıqda, istər də arxası üstə uzandıqda başlarını qaldırmağı bacarmırlar.